Verilişin baş sponsorları: Möhtəşəm Ariva Mebel Mərkəzi, təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Şəhərimizin ən romantik və ən prestijli mebel mərkəzi Ariva Mebel. Burada sizə yalnız yüksək zövqə malik klassik, modern, avantqard mebellərin eksklüziv nümunələri təqdim olunur. Ariva mebellərinin cazibəsini, heyran edici gözəlliyini, romantik ab havasını evinizə aparın. Rahatlıq, göz oxşayan rənglər, lüks mebellər, Avropanın ən məşhur mebel brendləri sizin olsun. Ariva sizin heç vaxt hiss etmədiyiniz cazibə və rahatlığınızı təmin edəcək. Şəhərimizin ən gözəl mebel salonu Ariva yolumuzu göstərir. Əziz xanımlar və cənablar, ürəyiniz istəyən İtalyan və Türk mebel çeşidləri Ariva Mebel Mərkəzində. Sevginizin romantik dəqiqələrini Ariva'da yaşayın. Təbii üsullarla müalicə mərkəzi Nərgiz Klinikasında bir çox yeniliklər mövcuddur. Laboratoriyada son model biokimi aparatı, lazer epilyasiyası, kosmetologiya, mezoterapiya, plazma lifting, dermatologiya, az yaşlı uşaqlara psixoloq xidməti. Azərbaycanda ilk dəfə olaraq dərmanlara qarşı allergiyanın professor Lalə Allahvediyeva tərəfindən müəyyən edilməsi. Bunların hamısı 6 ixtira müəllifi Məlahət Qəhrəmanovanın rəhbərliyi ilə həyata keçirilir. Nərgiz Klinikası, xalq təbabətinin siması. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Cənablar, tok şounun aparıcısı Nuranə Gülər. Axşamınız xeyir. Axşamınız xeyir olsun, hörmətli televiziya tamaşaçıları. Hər birinizi xoş gördük. Dəyərli qonaqlarımız, xoş gəlmişsiniz hər biriniz. Tək-tək salamlamaq istəyirəm qonaqlarımızı. Sevda xanım, xoş gəlmişsiniz proqramımıza. Sevimli müğənnimiz, xoş gördük sizi. Axşamınız xeyir olsun. Ceyran xanım, sizi xoş gördük, bizim dəyərli jurnalistimiz. Ceyran xanım həmçinin Obyektiv Söz qəzetinin təsisçisi və baş redaktorudur. Xoş gördük. Xoş gördük, axşamınız xeyir, çox gözəlsin, həmişəkindir. Təşəkkür. Tahirə xanım, sizi gördüm, sevindim. Xoş gəlmişsiniz, Tahirə xanım da bizim dəyərli jurnalistlərimizdəndir. Xoş gəlmişsiniz proqramımıza. Elşad müəllim, xoş gəlmişsiniz. Xoş gördük sizi. Çox sağ olun ki, dəvət eləmişsiniz. Təşəkkür. Elçin müəllim bugün bizimlədir. Hüquq Müdafiə Bürosunun direktoru. Elçin müəllim, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Və bugün bir qonağımız da var. Mən Elvin bəyə də təqdim etmək istəyirəm. Elvin Mirzəyev 1001 gecə ailəvi istirahət və əyləncə mərkəzinin nümayəndəsi olaraq proqramımızda iştirak edir və auditoriyada əyləşən İbrahim müəllim, sizi salamlayıram. Sizi salamlayıram hər birinizi. Bugün dəyərli televiziya tamaşaçılarımız, gördüyünüz kimi studiyamızda, belə deyim də, həm sənət adamları görürsünüz, həm jurnalistlərimizi, qələm əhlini görürsünüz. Hansı məqsədlə bu insanları bugün proqramımıza dəvət etmişik? Belə deyim də, sosial şəbəkələrdə çoxları bir-biri ilə söhbət edir, tanışlıq edir və bu tanışlığın axırı çox müsbət məcraya gəlib çıxır.
Amma elə bir məqamlar da olur ki, bax bu sosial şəbəkələrdə kimlərsə kimlərinsə xətrinə dəyir. Hətta könlünü qırır. Və əgər bir cümlə yazılırsa, o cümlənin altından baxdı, baxmadı, fərqinə vardı, varmadı, məntiqlə uydu, uymadı, başlanır söhbət və müzakirə. Müzakirələrin sonu gəlir çox mənfi məcralara gəlir, çıxır. Və bu da çox insanların əsəb gərginliyinə səbəb olur. Belə şeylər, belə hallar çox baş verir. Bizim də proqramımıza bu hallarla bağlı müraciət edənlər olur. İstər sənət adamları tərəfindən olsun, istər bizim jurnalistlərimiz tərəfindən olsun. Efir etikası, efir mədəniyyəti, efir davranışı bu hər zaman bir mənalı qarşılanmır. Kiminsə Tahirə xanım bəyənir, xoşuna gəlir, kiminsə tamamilə xoşuna gəlmir və başlanır müzakirələr. Qalmaqallar. Aha, qalmaqallar. Özü də bu qalmaqallar belə deyəndə heç nədən olur. Elə vaxt olur ki, illərlə dost olan insanlar bir sözdən düşmənə çevrilirlər. Fikirlərinizi bilmək istəyirəm. Mən istəmərəm ki, sosial medianı Azərbaycan mediasının tam belə deyəndə özü olaraq qəbul eləsinlər. Sosial mediada oturan insanların hər biri fərdi şəkildə də məsələlərə, hansısa bir hadisələrə münasibət bildirə bilər. Mən bir şəxsiyyət olaraq, bir belə deyim də, bir vətəndaş olaraq sosial mediadan istifadə edib öz fikrimi bildirə bilərəm, amma təhqirə yol vermədən, heç kimin şəxsiyyətini alçaltmadan müzakirələrdə iştirak eləyə bilərəm. Amma böyük mənada Azərbaycan mətbuatından söhbət gedirsə, bu artıq başqa bir qurumdur, bu artıq başqa bir sektordur və mən istəmərəm ki, sosial mediada gedən müzakirələrin hər birini birbaşa Azərbaycan mətbuatının boynuna qoysunlar və Azərbaycan mətbuatı Azərbaycan cəmiyyətində cılız bir məfhuma dönsün. Mən qətiyyən bunun tərəfdarı deyiləm və imkan da vermərəm ki, Azərbaycan mətbuatını böyük mənada kimsə cılızlaşdıra bilsin. 148-149 illik tarixi olan Azərbaycan mətbuatını, böyük bir tarixi əhəmiyyəti olan bir qurumu sıradan, belə deyim də, təsadüfən jurnalistikaya gələnlərin adı ilə ləkələmək mənə elə gəlir ki, heç də ədalətli deyil. Tahirə xanım, sosial mediada olanların hamısı jurnalist deyil ki, mən ona görə edirəm, mən fərdi şəkildə oradan müzakirələrdə iştirak eləyə bilərəm. Digər bir qonağımız da gəldi, Respublikamız əməkdar artisti. Cavanşir müəllim buyursun, gəlsin proqramımıza. Cavanşir müəllim, xoş gəlmişsiniz. Axşamınız xeyir olsun. Buyurun, gəlin, əyləşin müəllim. Harada ürəyiniz istəyir, istəyir orada əyləşin, istəyir burada. Əyləşin. Xoş gəlmişsiniz. Əslində, Tahirə xanım, mənim dediyim sözə siz qüvvət verdiniz, doğru. Biz sosial mediadan danışırıq, bir də var bizim mətbuatımız. Amma belə də olur. Deyək ki, bu adam jurnalistdir, sözün əsl mənasında jurnalistdir və jurnalistikada bunun illəri var, təcrübəsi var. Onun yazdığı bir cümlə sözün altından artıq mən dediyim müzakirələr başlayır. İnandırım sizi ki, həmən jurnalist, o illərin təcrübəsini keçmiş jurnalist yazdığı cümləsinə peşman olur. Məsələ burasındadır ki, illərlə Azərbaycan mətbuatında nələrsə yazmaq olar, amma bu yenə də onun peşəkar jurnalist olduğu anlayışını kəsb eləmir. Təsadüfən, necə sənət aləmində, digər sahələrdə təsadüfən gələnlər, naşılar, alaqotları var. Eləcə də Azərbaycan mətbuatında da bugün çox təəssüf ki, qeyri peşəkarlar da var, təsadüfən jurnalistikaya gələnlər də var. Bugün İki nəfərin, üç nəfərin əli ilə sosial bir şəbəkə yaradıb və ya hansısa bir sayt yaradıb, bu da o demək deyil ki, bu insan peşəkardır. O da var. Yəni, peşəkarlıq sözünü biraz daha nüfuzlu şəkildə qeyd edək. Azərbaycan jurnalistikasının özünün qanunları var. Azərbaycan jurnalistikasının, bayaq dediniz ki, necə efir mədəniyyəti, efir etikası varsa, Azərbaycan jurnalistikasında bir özünün dəyəri var, etikası var, Azərbaycan jurnalistikasının özünün qanunları var. Mən onu qorumaq lazımdır. Peşəkarların hər biri ilk növbədə öz imzasına hörmət eləyir, sonra artıq oxucuya hansısa bir yazısını təqdim eləyir. Doğru. Baxın, ötən proqramlarımızın birində Cavanşir müəllim bizim proqramımızın qonağı olmuşdu. Və qonağı olduqdan sonra Cavanşir müəllim belə deyim, geyim tərzi ilə bağlı söz-söhbətlər yarandı. Yəni, hamınıza məlumdur. Və Cavanşir müəllim sözsüz ki, bundan çox əsəbləşmişdir. Yox, söz-söhbətləri yayılmadı, onlar yaydı. Bəzi saytlar. Danışaq yerində onlar, Cavanşir müəllim. Mənimlə münasibəti soyuq olan insanlar var saytlarda. Çünki nəyə görə mən həm özüm haqqında, həm də sənət yoldaşlarım haqqında həmişə müdafiədə dayanmışam. Eyni zamanda Firuzə xanım haqqında. Bilirsiniz, o saytlar Tahirə xanım çox gözəl danışdı. Qulaq asırdım səhərdən. Bəli, peşəkar jurnalistlər var. Bir də qeyri-peşəkarlar var. Ancaq mən bu yaxınlarda, mən indi verilişdən bu gün yox, sabah.
Sabahları mən vəkillər kollegiyasında vəkilə müraciət eləyəcəm. Əvvəla o jurnalistlərin diplomları təyin olunmalıdır. Onlar diplomu hardan alıblar, harda bitiriblər, nə vaxt bitiriblər, kim verib onlara o diplomu? Bu yox, indi bitirməyənlərə bilirsiniz, cinayətə, bilirsiniz nə demək istəyirəm. Biz hər birimiz yetişənə qədər 40 il, 30 il vaxt keçib. Bəli. Bizim hamımız xalqa məlum insanlarıq. Biz heç birimiz elə belə oradan buradan gəlməmişik. Biz xalqın içərisində yetişmiş, bax bu insanlar yetişdirib bizi. Biz özümüzü elə aparmışıq ki, özümüzə bəlkəm də milyonlarla ziyanlar vurmuşuq. Ancaq pis-pis işlərə getməmişik, qoşulmamışıq. Tahirə xanım mən bəlkəm 20 ildən də çoxdur tanıyıram. Bəli, o mənim haqqımda yazsaydı, mənə heç bir təsir eləməz. Deyərdim ki, düzə ancaq elə bir adamlar yazır ki, onların heç yaşları bizim sənətimiz qədər deyil. İstənilən halda Azərbaycan mətbuatında olan insan indi o peşəkardır, qeyri-peşəkardır. Bu da məsələn başqa bir tərəf. Amma heç kimin ixtiyarı yoxdur ki, kimisə işgüzar nüfuzuna, kimisə şəxsiyyətinə toxunmaq heç bir mətbuat sizin icazə edir. Tahirə xanım, bir jurnalist kimi sizə sual var. Orada nə var, bir abırçılıq var orada, nə var orada? Yox, üzr istəyirəm, əgəl o iradlar Tahirə xanım bildirsəydi, siz onu qəbul eləyəcəkdiniz? Yox, Tahirə xanım bildirməz axı. Yox, deyirsiniz, Tahirə xanım yazsaydı. Yox, bilirsiniz, yox, mən deyirəm ki... Necə Tahirə xanım onun imzasına bələddi Cavanşir mənə? Başa üçün, yox, yəni o iraddır. Xanım, o iraddırsa, Tahirə xanım onu yazmaz. Tahirə xanım bilir nə yazmalıdır. Bu bir, ikincisi, orada nə var, mən nətər çıxmışam ki ora? Necə geyimdir ki? Cavan ki, üzr istəyirəm. Bir sən orada necəsən geyinməliydin. Onu geyinib o qaranı üstdən geyinməliydin. Maykan, mənə belə gəlir. Bəlkə də onda bir söz söhbət olmazdı. Bəlkəm o jurnalist qalıb 20-ci əsrdə. Bəlkəm o elə qanır ki, mən orada bir qalsuq da taxmalıydım. O bəlkəm dünya görünüşü, onun səviyyəsi, onun zövqü yoxdur. Onu mən deyə bilmərəm. Ancaq mən verilişə gəlmişəm. Oxumağa da gəlməmiş. O yüzden oturmuşdum mən. Özdə verilişin redaktoru var, baş redaktoru var. Asistenti var, redaktor köməkçisi var. Onlara mən içəri girəndə dedim ki, valla mənə çağırmışsınız, belə gəlmişəm. Olarmı? Dedi, burada nə var ki, buyur. Yaxşı. Belə çıxır ki, bu kanalda təhqir edir, redaktor da təhqir edir, baş redaktoru da, asistenti də, nə bilim, rejissoru da. Sən nə eləmişsən bu xalqa ki, sən nə Cavanşir Məmmə, Könül Xasiyevanın haqqında yazır. Könül Xasiyeva sənin üçün oxuyubdur, bu millət üçün neçə illər oxuyubdur, bəs həmin könüldür. Sən niyə onu yazırsan ki, Könül Xasiyeva parik qoyub? Və yaxud da Aygün Bayramova, və yaxud da burada Almaz Ələsgəri, Firuzə İbadova, Cavanşir, Cavanşir, siyah gətirmişsiniz. Yox, belə deyil, bilirsiniz, bunların. Hamısına nöqtə qoyulmalıdır, belə olmaz. Sən 18 manat, 20 manata görə, sən bütün bir dənə böyük bir öz xalqımın nümayəndəsin. Gəl, gedə səninlə, çıxaq şəhərə. Görək, bir dənə sənin ayağın altında maşın saxlayacaq. Gəl, bir gedə aeroporta, gəl, gedə başqa ötür, görək, səni bir tanıyan olacaq. Axı, sən utanıb xəcalət çəkmirsənmi ki, sən öz xalqı sənətkarı, öz devlətivi, sən... Bütün hamıya ilişirsən. Belə saytları yığılmalıdır və dövlət başçımız da tapşırıq vermişdi onlara ki, cəmatın əsəbi ilə oynamayın. Mən alqışlayıram, xayiş edirəm, siz də alqışlayın. Cavanşir müəllim, üzr istəyirəm, icazə verin, mən də bir kəlmə deyim. Bilirsiniz, burada jurnalistkanın, üzr istəyirəm, peşəkar olub olmamasından öncə insanın özünün içində bir mənəvi saflıq olmalıdır. Heç kəsə haq verilmir ki, kiminsə ləyaqətinə, kiminsə məlinə toxunan, kiminsə geyiminə forma verən bir adam, inanmıram ki, o adam normal adam olsun. Bir üzr istəyir. Bu jurnalistlərə reket jurnalist deyək də. Sonrası da, sonra. Nuran xan, burada çıxış yolunda qoy cəmiyyətə biraz da maarifləndir. Sizin haqqınızda nəsə bir şey yazacağım. O yazını götürməkdən ötürü. Siz məcbursunuz, siz mənə nəsə təklif eləyəsiniz ki, mən onu siləm. Olmasın, bu olsun da kimdə. 20 qəpik ver, səni öz qəzetimdə tərifləyim. Bu söhbət. Yaxud da ki, mən sizi pis deyirəm. Sonra siz məcbursunuz ki, o yazını götürdürməyə. Biraz bir mənalı yanaşmayaq məsələlərə və Cavanşir müəllim qeyd elədi. Mən 20 ildən çoxdur Cavanşir müəllimlə dostluq edirəm. İki gözüm ola, mənim doğmam insanım ola. Əgər mən onu insanı tənqid eləmək istəyirəmsə,
qayda var, qanun var. Çox Azərbaycan dilimizin çox gözəl belə deyim də zəngin. Onu eləyibdir. Tənqid deyiləmsən belə. Qara qanun qələmçidir. Eləmişəm də. Mən ən yaxın dostlarım həmişə tənqid eləmişəm. Tənqid başqa şeydir. Mən Azərbaycan mətbuatında olan bir insanamsa, şəxsən özümdən danışmıram. Yəni mən Azərbaycan mətbuatını təmsil edirəmsə, mənim tənqid eləmək ixtiyarım var. Amma bu o demək deyil ki, mən tənqid altında. Yəni mətbuat onsuz da aynadır. Şəxsiyyətinə toxunmalıyam. Bu məsələnin bir tərəfi. Mətbuatın işi odur. Bir de sadəcə mən bir məqamı qeyd eləmək istəyirəm. Bayaq Cavanşir müəllim dedi, bəli, əgər kimsə təhqir olunubsa, kimsə hesab edir ki, o yazıda mənim işgüzar nüfuzuma, şəxsiyyətimə xələl gətirən bir cümlə işlənibsə, hüquq mühafizə orqanları var, müraciət eləmək lazımdır. Ona görə çıxış yoluna müraciət edib də. Sadəcə Azərbaycan mətbuatını da Allah otlarına görə cılız görmək, bəzi belə deyim də dırnaq arası jurnalistikaya təsadüfən gələn insanların... Bəlkə o yazan özünə bəraət qazanacaq onların simasında Azərbaycan mətbuatı təhlil eləyəm. O yazan özünə bəraət qazanacaq məhkəmədə. Hörmətli qonaqlarımız, reklamlara ayrılaq, reklamlardan sonra davam edəcəyik. Verilişin baş sponsorları: Möhtəşəm Ariva Mebel Mərkəzi, təbii üsullarla müalicənin tək ünvanı Nərgiz Klinikası, Azərbaycanda mükəmməl distant təhsil, Anadolu Dövlət Universiteti. Şəhərimizin ən romantik və ən prestijli mebel mərkəzi Ariva Mebel. Burada sizə yalnız yüksək zövqə malik, klassik, modern, avantqard mebellərin ekskluziv nümunələri təqdim olunur. Ariva mebellərinin cazibəsini, heyran edici gözəlliyini, romantik ab havasını evinizə aparın. Rahatlıq, göz oxşayan rənglər, lüks mebellər, Avropanın ən məşhur mebel brendləri sizin olsun. Ariva sizin heç vaxt hiss etmədiyiniz cazibə və rahatlığınızı təmin edəcək. Şəhərimizin ən gözəl mebel salonu Ariva yolumuzu göstərir. Əziz xanımlar və cənablar, ürəyiniz istəyən İtalyan və Türk mebel çeşidləri Ariva Mebel Mərkəzində. Sevginizin romantik dəqiqələrini Ariva'da yaşayın. Verilişimizin baş sponsoru olan Ariva Mebelə təşəkkürlərimi bildirirəm və bu video çarxın çəkilişində bizə yaxından kömək edən bizim sevimli İlham müəllimə və Röyə xanıma dərin təşəkkürümü bildirirəm. Çox sağ olun, minnətdaram. Bugün bizim mebellərimizi görürsünüz studiyamızda. Ariva Mebelin mebelləridir, Ariva mərkəzinindir. Elə şahanə əyləşmişsiniz ki, Sevda xanım, mebellər sizə yaraşır, siz də mebellərə yaraşırsınız. Əziz tamaşaçılarımız, baxın, gördüyünüz bu mebellərin daha müxtəlif çeşidlərini məhz Ariva Mebel mərkəzində gedib görə bilərsiniz. İstər klassik üslub olsun, elələri var ki, avantqard və yaxud da modern üslubu seçirlər. Hər bir zövqə uyğun, hər bir qiymətə uyğun Ariva Mebel mərkəzindən özünüz üçün ekskluziv mebelləri əldə edə bilərsiniz. Bu mebellərin əksəriyyəti İtalyan brendləridir, məşhur İtalyan firmalarıdır və gördüyünüz kimi, baxın, bu mebellərdə diqqət elədiniz Sevda xanım. Bu ornamentlərə diqqət elədiniz. Çox gözəl. Bu ornamentlər hamısı qızıl suyuna çəkilib. 24 ayarlıq qızıl suyuna çəkilib və xalis bronzdur. Və əziz tamaşaçılarımız, bu bronz Türkiyə istehsalıdır. Bütün dünyada məşhur olan Asıl Gül bronz markasıdır. Bu bir brenddir. Artıq Bakıdadır, Azərbaycandadır. Və aldığınız mebellərin hər birinin, Sevda xanım, bax belə sertifikatı var. Yəni, bu mebellər ekskluziv olaraq tək, yeganə, deyək ki, sizin mənzilinizi bəzəyəcək. Qismət olsun, birini də siz alasınız. İnşallah. Təşəkkürümü bildirirəm Ariva Mebel Mərkəzinə. Xüsusilə buradan Səyyad müəllimə salamlarımı yetirirəm. Və əziz abituriyentlər, Anadolu Dövlət Universitetində distant təhsil ala bilərsiniz. Oktyabr ayında qəbul imtihanları olacaq və siz indidən artıq hazırlaşa bilərsiniz. Təkcə abituriyentlər yox, hətta siz ikinci təhsil almaq istəyirsinizsə, distant təhsil sizin üçün, belə deyim də, artıq bir şansdır. Hətta siz deyək ki, hansısa bir universitetdə təhsil alırsınızsa,
paralel olaraq kariyeranız üçün, gələcəyiniz üçün ikinci bir təhsili də eyni anda distant olaraq Anadolu Dövlət Universitetindən ala bilərsiniz. Bu universitetdə təhsil almaq üçün Türkiyəyə getməyə ehtiyac yoxdur. Bilirik ki, Anadolu Dövlət Universiteti Türkiyənin əski şəhərində yerləşir, amma Azərbaycanda, Bakıda Anadolu Dövlət Universitetinin təmsilçiliyi var. Bu təmsilçilik, bu nümayəndəlik vasitəsi ilə siz distant olaraq bax, bu təhsili ala bilərsiniz. Təşəkkürümü bildirirəm Anadolu Dövlət Universitetinin Bakı təmsilçilərinə, xüsusilə Azər müəllimi buradan salamlayıram. Bizim video çarxımız gələcək, yoxsa məzunlarla görüş? Hansını görəcəyik Ceyhunə xanım? Aha, məzunlarla görüşü mən istəyirəm irəliyən dəqiqələrdə görək. Bilirsiniz ki, əziz tamaşaçılarımız, ötən verilişlərimizdə diqqətinizə çatdırmışam ki, Azərbaycandan bizim tələbələrimiz artıq Anadolu Dövlət Universitetinin məzunu olaraq vətənə dönüblər, yəni məzun törənində iştirak etdilər. Onların bir görüşləri oldu, həmən görüşü irəliyən dəqiqələrdə sizə təqdim edəcəyik. Və verilişimizin digər baş sponsoru olan Nərgiz Klinikasına dərin təşəkkürümü bildirirəm. Xüsusilə buradan Məlahət xanımı salamlamaq istəyirəm. Tibb üzrə fəlsəfə doktoru Məlahət xanımı bütün dünyada tanınan, fitoterapevt olaraq tanınan və bitkilərin sirli dünyası kitabının müəllifi. Məlahət xanım hər zaman Nərgiz Klinikası vasitəsilə xeyriyyə aksiyaları həyata keçirdir. Bu Ramazan bayramı günlərində də, Ramazan günlərində də Nərgiz Klinikası yenə aksiyalar keçirdir. Baxın, dünən, bugün və sabah da davam edəcək. Ürək xəstələri üçün kardioqramalar tamamilə pulsuz həyata keçirilir. Ötən həftə uşaqlar üçün bir aksiya keçirdilər. Artıq bu ikinci aksiyadır və ayın sonuna qədər bax belə aksiyalarımız davam edəcək. Telefon nömrəsini diqqətinizə çatdırmaq istəyirəm. 051-388-70-70 və əgər ürəyinizlə bağlı şikayətiniz varsa, hətta şikayətiniz yoxdursa belə müayinələrdən keçmək üçün sabah Nərgiz Klinikasına müraciət edin və heç bir ödəniş etməyəcəksiniz. Anadolu Dövlət Universitetinin məzunları ilə görüşün sujeti artıq hazırdır. İstəyirəm birlikdə izləyək. Bundan sonra da gözəl günlərimiz olacaq və biz onu arzu edirik, daha gözəl uğurlarımız olacaq. Bəlkə siz Londonda belə tədbirlərdə olacaqsınız, Amerikada olacaqsınız, niyə olmamalısınız olacaq, amma bunun öz yeri var. Lider Televiziyasının çıxış yolu proqramı, onun rəhbəri Nuranə xanımın nümayəndəsi olan Hüseyin bəyə çox təşəkkür edirik. Operativ, tam çevik, tam belə də surətli reportajlar verilir. Davam edirik, əziz tamaşaçılarımız. Mən diqqətinizə çatdırdım ki, bugün proqramımızda Elvin bəy iştirak edir. Min bir gecə ailəvi istirahət mərkəzinin nümayəndəsi olaraq. Doğrudan da min bir gecə o şərqin min bir gecə nağıllarını xatırladır. Yeni mövsüm artıq başlayıb və biz də komanda olaraq orada iştirak edirik. Ən populyar müğənnilər sizinlə bərabərdir. Həftə sonu 5-ci gün, şənbə günü və bazar günlərini bizimlə bərabər keçirdə bilərsiniz. Ürəyiniz istəyən əyləncəni və istirahəti bu yay mövsümündə, Xəzərin sahilində, min bir gecədə tapacaqsınız. İndi mən istəyərdim ki, Elvin bəy də bizə bəzi məlumatları versin. Elvin bəy, adı da Şərqdir, min bir gecədir. Bəli. Min bir gecə dedikdə mütləq adam fikirləşir ki, mən orada getsəm menyuda, belə deyək də, o təamların arasında. Yəqin ki, həm Azərbaycan mətbəxi olacaq, həm də Şərq mətbəxi. Həm də Avropa. Həm də Avropa, Avropa mətbəxi. Aha, məsələn, Şərq mətbəxindən nə sifariş verə bilər tamaşaçılarımız? Hər bir şey.
Ürəkləri nə istəsə onu yarar. Ürəyimiz çox şey istəyir. Mətbəxin, bilmirəm nə var. Məsələn, ərəb mətbəxindən nəsə sifariş vermək olacaqmı? Valla, ərəb mətbəxindən deyəndə, ərəb mətbəxindən... Məsələn, çox ləzzətli məzələri olur da onların belə, qeyradi. Soyuq qəlyan altıları. Bəli. Olacaqmı? Olacaq, bəli. Olacaq, əla. Əla, belə deyim, bizim deyək, istirahət üçün gələnlərimiz saat neçədən sonra o show proqram üçün buyursunlar minbir gecəyə? Bildiyiniz kimi, indi Ramazan ayındayıq, müqəddəs Ramazan ayında. Ona görə show proqramı salmışıq 8-dən sonraya. İnşallah Ramazan ayından sonra saat 6-da, 7-də show proqramlarımız başlayacaq. Cümə, şəmbə, bazar günləri. Əla, amma bu Ramazan ayında yəqin ki, iftar süfrələrimiz, bəli, çox gözəl, yüksək səviyyədə təşkil olunur iftar süfrələrimiz. Yəni, qonaqlarımız üçün, oruç tutanlar üçün çox peşəkar aşbazlarımız çalışır. Aha, yenidirlərmi aşbazlar? Aşbazlar hər şey. Aha. Yəni, müştərimiz nə sifariş verirsə, onu, məsələn, yox demirik. Nə istəyirlərsə, hamısını hazırlayırıq, təqdim edirik süfrəyə. Yəni, müştərilərimiz də ki, şükür Allah, hələ ki, razıdırlar hamısı bizdə. Nə cür anlayışı odur, şov proqramı? Nə cür başa çıxın? Şov proqramı deyəndə, yəni, müğənilərimiz, məşhur müğənilərimiz. Cavanşir müəllim, inşallah olar. Cavanşir müəllim bugün dəvət edəcəyik. İnşallah olar Cavanşir. Bir gecədə doğrudan da yüksək səviyyədə bir qulluq var orada. Ən çox da ki, mən dənizi özüm sevən insanam deyəm. O dənizin panoraması özü. İnsanın belə deyim, bir balaca ruhunu oğrayır, bir balaca da doğrudan da sakitləşirsən. Mən məsələn, min bir gecə tez-tez gedən insanlardan, həqiqətən də gedməyə də dəyər, qəşəng dedikodu edirsən, qəşəng istirahat edirsən, dənizdə də ki, bütün stresini töküb gəlirsən. Bax, bugün belə sənətkarlarımız elə buradadır. Biz də gedə bilmərik, birdən görərlər bizi şortik təzatda gətirdik. Sonra yazarlar. Utanmırlar, valla, xəcalət çəkmirlər bəzi jurnalistlər, gör. Nəyə qoyub, nəyə axtarırlar. Yox, pis, pis oxumağı başa düşmürlər, onu yaza bilmirlər. Çünki savadları ora qədərdir bəzilərinin ki, oxumağı başa düşmürlər. Başa düşsələr, elə yaxşı ilə pis oxuyanı ayrı eləyə bilsələr, Allahın dostu aparım, nəzir verirəm onlara. Bu bir. İkinci də ki, mən Nurana xanım, mən çıxış yolu verilişində olmuşdum. Bu məsələ də oradan qaynaqlanmışdı. Mən ona görə çıxış yolu verilişinin hüquqşünasına müraciət edirəm. Elçin müəllim başda olmaqla xahiş edirəm günü sabahdan ərzəmi də yazıb qəbul eləyəsiniz və dövlətin rüsumunu da ödəyəcəm. 200 manat ödəyib 20 min qazanasınız. Allah qorusun. Yox, yox. Burada bir məsələ var. Çıxış yolunun xətti ilə müraciət edənlərin heç birisi rüsum ödəmir. Çünki hüquq müdafiə bürosu ilə biz artıq neçə aylardır ki, çıxış yolu proqramı başlayandan çalışırıq. Cavanşir müəllim, siz bilmirsiniz, amma bizə müraciət edənlər, Azərbaycanımızın hər bir rayonundan bizə müraciət edənlər, tamaşaçılarımız bilirlər. Hüquq müdafiə bürosu ilə bərabər çıxış yolu artıq neçə aylardır ki, çalışır və bizə müraciət edən, məhz ərzə ilə müraciət edənlərin heç birisindən ödəniş alınmayıb bugünə qədər. Amma belə sadə vətəndaşlar hüquq müdafiə bürosuna elçin mənə müraciət edəcəksinizə, rüsumlarınızı ödəyəcəksiniz. Bir dənə də məsələni deyim, yadıma düşdü. Demək, 4-5 ay bundan əvvəl bir yüngülvarı bir yazı olmuşdu. Zəng eləmişəm saytın rəhbərliyinə. Belə, deyəcəm, mən oxumamışam, qoy oxuyum, indi sizə məlumat verərəm. Saytın rəhbərinin özünün xəbəri yoxdur, işçisi nə yazıb, nə yazmayıb, bəs bu buna nə tərə qol çəkib, necə bu bunu sayta yerləşdirib, xəbər bilirsiniz, bax, bədbaxçılıq buradadır. O artıq qeyri-peşəkarlıqdır. O artıq... Firuzə xanım zəng edib. Bizim dəyərli sənətkarımız Firuzə xanıma bir alo deyək. Alo. Alo. Axşamınız xeyir, Firuzə xanım. Hər vaxtınız xeyir. Çox əsaslar olsun ki, mən evdə baxa bilmirəm. Amma mən çox xahiş eləmişdim. Mən zəng yaşdım və mən təşəkkür edirəm ki, mən zəngimi, zəng yaratmağa mənə kömək oldu. Təşəkkürlərimi. Biz sizə təşəkkür edirik. Yəni ki, auditoriyada əlbət tamaşaçılar da var. Var. Onları salamlayıram, Nurənə xanım. Sizi salamlayıram. Təşəkkür. Neçə insan varsa hamısını salamlayıram, sənət dostlarımızı salamlayıram və əlbəttə ki, tərəf müqavirim olan 22 ildir çeyin-çeyin əvəninlə çalışan Cavanşir müəllimi, dəyərli sənətkarımızı, dəyərli insanı, mən dəyərli ona görə deyirəm, ona görə demirəm ki, mən 22 ildə onunla çalışıram. Sadəcə olaraq Cavanşir müəllim tək sənətkar olmaqla yanaşı, çox gözəl bir insandır.
çox Azərbaycan mədəniyyətinə yeni yetmə o istedadı olan insanlara əl uzadıb onları səhnəyə aparan, onları necə deyərlər, onların bütün istədiklərini ödəyən, hətta öz cibinin belə parasını verib onları çox professional sənətə daha da mükəmməl öyrədən bir insan. Bilirsiniz, məni doğrudan mən bu internet portalıdır, nədir onlara, çox zaman ayırmıram. Yəni, mən istəmirəm ki, mənim onsuz da biraz narahat həyatım, biraz da narahat olsun və Cavanşir müəllim haqqında gedən bu köynək, bu insan şortikda gəlməyib, bura krasovkada gəlməyib. İnsan azaddır, özünə necə rahatdırsa elə qiyimdə də gəlib. Bu, yəni, elə o Cavanşir müəllim il boyu elə qalışdıqda kostümda gəzməli deyil ki. Yəni, bilirsiniz, mən jurnalistlərimizi biz həddindən artıq çox sevirik. Yəni, istəyir qeyri-peşəkar olsun, istəyir jurnalist, mükəmməl jurnalistimiz olsun. Yəni, jurnalist sözü əslində çox böyük anlam kəsb edir. Mənim qızım Nuray Hanım. Düzdür. Dördüncü hakimiyyətdir jurnalistlərimiz. Bizim gözümüzdür, dilimizdir, kulağımızdır. Yəni, Gürüzə xanım, mətbuat da sizi əslində çox istəyir, Tahirədir. Öpürəm Tahirə xanımı şəxsən. Orada nə qədər insanlar var, onları bağrıma basıram, mənim əzizlərimi. Amma bir daha o qeyri peşəkarları istəməyək də, qoy bir balaca, belə deyim də, onlar yerlərini bilsinlər. Peşəkarları sevmək lazımdır, onlara dəyər vermək lazımdır. Mənim də Tahirə xanım, elə sözüm qeyri peşəkarlaradır ki, çox həyəcanlıyam, çox belə həddim var. Mən sizin əsəbinizi, həyəcanınızı başa düşürəm. Dediyiniz kimi, 22 illik sənət dostunuzdur. Ailə olaraq axırsa bir-birinizin yanında olmuşsunuz, bir-birinizə dəstək olan insanlar olmuşsunuz. Birinizin ayağına bir daş dəyəndə o birinizin elə bil ki, ürəyinə dəyir. Mən sizi çox gözəl anlayıram. Nurayna xanım, çox sizə qurban. Allah eləməsin, elə deməyin. Ürəyində bilirsiniz, nə qədər söhbətlərim var. Cavanşir müəllimin beləncə yazdı. O qoydular ora müzakirə eləmək üçün, ayıb olsun o insanlara. Mən buradan birbaşa deyirəm ki, insan öz Azərbaycanının sənətkarlarını belə aşağılamaz. Könül Xəsiyeva nə qədər ağladı, nə qədər üzüldü. O mənim, o xanəndələr, o müğənnilər mənim övladlarım kimidir mənə. Mənim gözümün qabağında böyüyən sənətkarlar. Aygün Bayramova həyat qurdu. Mən şəxsən sevinç gözyaşlarını saxlaya bilmirdim ki, belə gözəl bizim xanəndə müvənnimiz ailə qurdu. Allah xoşbəxt diləsin. Dəyək ki, kimi deyim, neçə-neçə bizim müvənnilərimiz. Mən sizi başa düşürəm. Anlayıram sizi, Firuzə xanım. Təşəkkür edirəm zənginizə görə. Əslində, minnətdaram zənginizə görə. Atam mənə kör deyib, gəlib gedəni vur deyib. Belə deyil. Sizə nöqtə qeyri-peşəkarların fəaliyyətinə nöqtə qoyulacaq. Bunu Cavanşir deyir, Məmmədov. Eşitdiniz? Sevda xanım, sizin fikrinizi bilmək istəyirəm. Sizin deyilə. Dinləyirəm, qulaq asıram. Əvvəla mən salamlayıram bütün auditoriyada oturan tamaşaçıları və bizə baxan efir vasitəsilə baxanları salamlayıram. Valla bilmirəm, bu müğənnilərdə nə istəyirlər də, başım çıxma, nə istəyirlər. Yəni, qeyri-peşəkarlıq düzdür. Jurnalistikada da olduğu kimi, müğənnilərdə də var qeyri-peşəkarlıq. Qeyri-peşəkarlara nəsə bir iradınızı tutun da, siz sənət adamına, sənətkara siz niyə irad tutursunuz? Və yaxud Firuzə xanım düzgün dedi. Yəni, bu bütün il boyu kostümda qalışıqda gezməməlidir ki, bunu bir sərbəst qiymi də olmalıdır. Sevda xanım, belədir də bizdə deyirlər ki, mütləq şəkildə müğənni səhniyə çıxdısa, qeyminə fikir verməlidir. Orada axı qeyminə fikir verilməməli bir şey yoxdur. Sizcə, məsəl üçün, onun o qeymi, sizcə necə idi o tərs? Adi bir qeym idi, yəni gündəlik bir qeym idi, sport qeym idi. İndi nə var, biraz bu ses qalı idi, bu nə oldu, burada nə var? Klasik deyil. Valla, bu ancaq bizim... Bir fikir yadıma düşdü. Mən onu bağışlayaram o sivitri olara. Yəqi xoşları gəlib orada. Bir məsələ yadıma düşdü, mən deməsəm burada. Bir dəqiqə, çünki bilirsiniz nəyə görə, görməyiblər, bilmirlər. Ona görə, əgər xəbəriniz yoxsa, Almanya brendidir, Almanya brendidir, oradadır. Onu mən bağışlayaram sizə bir arada... Bəlkə başqa dostlarınıza da bəlkə arada pulla sata bilərsiniz. Ağılları başlarında deyil, bunların şəxsiyyətləri haradadır, bilmirəm. Ancaq onu bilirəm ki, Azərbaycan xalqını, Azərbaycan millətini sevən adamlar deyillər bunlar.
Mən yadıma bir şey düşdü. O bir sifarişlə, mən belə düşündüm. O sifarişlə olan bir şeydi. Kimsə Cavanşir müəllimi yıxmaq kimi... 100% düz deyirsiniz. Bax, o jurnalistlərin içərisində qadın xaylağı var. Vaxtilə kanallarda çalışır. Bəli, o jurnalistlərin içərisində prodüser var, prodüser var, olan oturub duran adamlar var. Bilirəm hamısını. Ancaq, mən bilirəm, mənə də ləzzət eləyir. Ancaq hüquq var. Cavanşir müəllim, bütün informasiyalarınızı hüquq müdafiə bürosuna ötürərsiniz. Reklamları ayrı, reklamlardan sonra müəllim, sizin sözünüzlə başlayacağım, olar mı? Sözünüzü balla kəsim. Ali təhsil almaq üçün artıq Türkiyəyə getməyə ehtiyac qalmadı. Türkiyənin Anadolu Dövlət Universitetinin distant təhsil sistemindən yararlanaraq təqdim olunan 12 ixtisas üzrə siz də ali təhsil ala bilərsiniz. Distant təhsil alma forması sizə Azərbaycanı tərk etmədən, həmçinin işinizdən ayrılmadan birinci, ikinci, hətta paralel ali təhsil almaq imkanı yaradır. 30 ildən çox distant təhsil verən Anadolu Dövlət Universiteti bu gün 2 milyona yaxın tələbə sayına görə dünyanın 3 ən böyük universitetlərindən biridir. Qəbul imtahanları Türkiyənin Azərbaycandakı səfirliyinin və təhsil müşavirliyinin təşkilatı dəstəyi ilə oktyabr ayında Bakı şəhərində keçiriləcək. Gecikmədən hazırlıq kurslarına qeydiyyatdan keç, qəbul imtahanında uğur qazanaraq sən də bu universitetin tələbəsi ol. Təbii üsullarla müalicə mərkəzi Nərgiz Klinikasında bir çox yeniliklər mövcuddur. Laboratoriyada son model biokimya aparatı, lazer epilyasiyası, kosmetologiya, mezoterapiya, plazma lifting, dermatologiya, az yaşlı uşaqlara psixoloq xidməti. Azərbaycanda ilk dəfə olaraq dərmanlara qarşı allergiyanın professor Lalə Allahverdiyeva tərəfindən müəyyən edilməsi. Bunların hamısı 6 ixtira müəllifi Məlahət Qəhrəmanovanın rəhbərliyi ilə həyata keçirilib. Nərgiz Klinikası, xalq təbabətinin siması. Azərbaycanın təbii sərvəti, mineral, müalicəvi, darıdağ suları, Naxçıvan torpağının, culfanın min bir dərdə dərman olan tərkibi aktiv komponentlərlə natrium, kalium, kalsium, magneziyum və hidrokarbonatlı darıdağ suları qaraciyər və əsəb sistemi xəstəlikləri üçün müalicəvi təsirə malikdir. Darıdağın tərkibindəki qaz təbiidir, orqanizmə heç bir ziyanı yoxdur. İmmun sisteminin güclü olması üçün yalnız müalicəvi, mineral, şəfalı darıdağ sular için. Nuş olsun! Davam edirik, əziz tamaşaçılarımız. Deyirəm, bütün bu əsəb gərginliyindən sonra necə sakitləşmək olar? Yalnız Naxçıvan Muxtar Respublikasının istehsalı olan culfamızın bu darıdağ sularından içək. Elçin, mən kömək eləyin o darıdağ sularından biz də içək. Mən bildiyim qədərincə Cavanşir müəllim, sizin də ana tərəfiniz Naxçıvandandır. Naxçıvandan, Şərurdan. Elə bax, indi də Naxçıvandan yaxın... qardaşlardan biri Faiq zəng eləmişdi, deyə çox narahat olur, deyə narahat olma gələn. Deyil, bu əsəbdən sonra darıdaq su içib sakitləşmək lazımdır. O yazını yazanın özü mənə zəng eləyə bilsəydi, mən onu bir kişi kimi qəbul eləyərdim. Zəng eləyə bilmirsə, demək o doğuşan ürəkdir, var onun ürəkdir. Darıdaq suyu. Darıdaq suları müalicəvi, şəfalı sulardır, tüsüyləm. Qaraciyər xəstəliklərində, əsəb sistemi xəstəliklərində bir mənalı olaraq sizə kömək edəcək mineral Azərbaycanımızın təbii sərvəti olan bax bu şəfalı sulardan hər biriniz üçün marketlərdən soruşa bilərsiniz. Belə, video çarxımız var bizim. Baxaq. Gördüyünüz bax bu bağça Safay Uşaq Bağçasıdır, əziz valideynlərimiz. Safay Uşaq Bağçasının təşkilində 30 ildən çox pedaqoji təcrübəsi olan Tərlan müəlliməyə dərin təşəkkürümü bildirirəm.
Çox mükəmməl bir kollektiv toplanıb Safa Uşaq Bağçasında. İstər həkimləri olsun, istər tərbiyəçiləri, istər müəllimləri olsun. İki bölümü var, həm Rus bölümü, həm Azərbaycan bölümü. Və hər iki bölümdə də övladlarınıza istər Rus dili, istərsə də İngilis dili tədris olunur. Gün ərzində 6 dəfə qidalanmaları var və bütün belə deyim də qidalar onsuz da bağçaların mətbəxində hazırlanır. Amma buranın özəlliyi odur ki, hətta uşaqlara təqdim olunan şirniyyatlar belə Safa Uşaq Bağçasında hazırlanır. Və bir özəlliyi var ki, Safa Uşaq Bağçası 24 saat fəaliyyət göstərir. Bu valideynləri bilirəm ki, çox maraqlandıracaq. Bax, buna görə 24 saatlik bir bağçanın fəaliyyətə başlamasına görə Tərlan xanıma dərin təşəkkürümüzü bildiririk. Safa Uşaq Bağçası Lider Televiziyasının lap yaxınlığındadır. Yasamal Parkı ilə üzbəüzdür. Yeri də yaxşı yerdədir və 24 saat övladlarınızdan tam arxayın ola bilərsiniz. Safa Uşaq Bağçasına əgər övladınızı həvalə etsəz. Belə, biz biraz öncə Elmin Bəylə Minbir Gecə Ailəvi İstirahət və Əyləncə Mərkəzi haqqında danışdıq. Və buradakı sənətkarlarımızı da dəvət edəcəyik. Necə ki, biz həftə sonu istirahət günləri oradayıqsa, mən istəyərdim ki, bu dəyərli sənətkarlarımız da bizimlə bərabər orada olsunlar. Bir də desin. Gələn qonaqları birinci ləzzətdə kebablar maraqlandırır da. Kebablarımız, Xəzər dənizi məhsulları hər gün gündəlik alınan, bəli. Təzə. Bəli. Hər şey içməyə gedəcəyik. Hər şey var, bir dənə Elşaddan başqa. Çox gözəl çay verir. Biz samavar çayı verir. Mən özüm olsun. Samavar çayı. Mürəbbəyində. Gündə iftar belə deyim də saatlarında orada iftar süfrələri. Onda belə deyim də, bu həftə sonu, bax, buradakı insanlar, bizim qonaqlarımızı dəvət edirsiniz mi Mimin Gecəyə? Bəli, sözsüz təbii. Və bizi hal-hazırda izləyən tamaşaçılarımızın da hər birini dəvət edirik. Həftə sonunu bizimlə bərabər keçirdin. Mimin Gecə Ailəvi İstirahət Mərkəzində buyurun. Bizim restoranda bildiyiniz kimi yay aylarıdır, indi yay aylarındayıq və bizim restoranda toy ziyafətləri təşkil olunur. Qapalı yerlərə insanlar o qədər üstünlüyü vermir yay aylarında. Yəni açıq havada. Dənizin kırdığı. Toy ziyafətləri, nişan mərasimləri, ad günləri. Bunlar banketlərin sifarişi, hamısını yəni həyata keçirdirir, təşkil edirik. Əla, deməli, onda belə deyirəm də, çıxış yolu komandası, komanda olaraq, qızlarım, mənə eşidirsiniz də, həftə sonunu Minbir Gecədə keçirdəcəyik inşallah. İnşallah. Və bugün mənim balamım, bizim proqramımızın əməkdaşlarından biri olan Tunarımın ad günüdür. Mən onu öpürəm, bağrıma basarım. Ona gəlsəydi, burada öpərdim bir onu, bağrıma basardım. Təbrik edirəm. Bugün onun yubileyi dözdə 20 yaşı olur. Təbrik edirəm Tunarı. Haradadır Tunar? Görmürəm, Əminə xanım. Tunar haradadır. Utanım qaçıb buradan. Təbrik edirəm. Böyük oğlan olsun. Ən əsası valideynlərinə, vətəninə layiqli övlad olsun. Hər zaman anan, atan sənin boyunu sevsin. Səninlə vüqarlansın. Zərifə xanım, sizi də buradan təbrik edirəm. Zərifə xanımın oğludur Tunar. Belə deyim də, toyunu görəsən. Zərifə, öpürəm sən. Tunar, gəl görüm bura. Gəl bura görüm. Əslində, əziz tamaşaçılarımız, çıxış yolunda belə deyim də, siz tək burada məni görürsünüz, amma çıxış yolunda böyük bir komanda fəaliyyət göstərir. Bax, belə deyim də, bütün əziyyətimizi çəkənlərdən biri də, bunlar hamısı mənim övladlarımdır. Tunar çıxış yolu üçün çox əziyyət çəkir. Belə deyim də, bir sözümdən çıxmır. Həmişə belə, əskər, belə dayan. Təbriklər. Mən də bir padruqamdır. Elnarəm bugün doğum günüdür. Xoşqədəm xala göz aydını verim. Allah can sağlı versin. Elnarə həmişə can sağ olsun. Onu təbrik edirəm. Əla, belə deyək də, həftə sonu Tunar sənin ad gününü, Elnarə xanımın ad gününü Minbir Gecədə keçirdəcək. Video çarxımız gəlsin. Paytaxtın ən elit, ən səsküylü, məhşur istirahət və əyləncə mərkəzi olan Minbir Gecə 2017-nin yay mövsümünə möhtəşəm şov proqramla başladı. Minbir Gecə nağıllarında olduğu kimi bu məkanda siz şərqin sirli aləminə düşəcəksiniz. Bir-birindən maraqlı, eksklüziv şərq rəqsləri, sünkar rəqqasələr,
ən populyar müğənnilər hər həftənin cümə, şənbə və bazar günləri sizə məxsusi şov proqram hazırlayacaq. Əyləncəli axşamlarınızı bizimlə bərabər unudulmaz etmək istəsəniz, sizi min bir gecədə gözləyirik. Davam edirik əziz tamaşaçılarımız. Əslində proqramımız bugün biraz gərgin keçir. Bilirəm Cavanşir müəllimin baxmayın elə gülür. Cavanşir müəllim həqiqətən də bu günlər ərzində əsəbləşib. Mən bir balaca rəq qatdım proqrama ki, siz biraz rahat olasınız. Mən sizə bir şey söyləyim. Bilirsiniz, əvvəla istəyir kişi olsun, istəyir qadın. Sözü həmişə deyib gizlənməzlər. Bunu bilsək ki, bu kimdir? Tapılacaq. Ancaq onu hüquq mühafizə orqanları tapacaqlar. Elçin müəllimə həvalə edir. Cavanşir müəllim niyə əsəbləşmədi? Deyir, bir dəli quyuya daş atdı, yüz ağlı yığıldı, çıxarda bilmədi. Ancaq bu, bu elə bir dəlidir ki, bu özü öz daşını atıb quyuya. Mənim daşımı yox. Bəli, bu bir özünü atıb quyuya. Bu bir. İkinci də ki, mən elə şeylərdən əsəbləşsəydim, onda deyir, mən de infarkt olub öləydim çoxdan. Dəfələrlə. Elə, yox, bilirsiniz, belə şeylərdə əsəbləşmirlər. Belə şeylərdə bir şey deyirəm, bunu da qoyun deyim sonra. Biri var, 10 milyona yaxın əhalin içərisində məni 200-300 nəfər bəyənməsin. Bu mənim üçün çox yüksək icazə verir, çox yüksək göstəricidir, müsbət mənada. Bir də var ki, 10 milyon əhalin içərisində məni 9 milyon bəyənməsin, onda mən bu sənətdən gedərəm. Bilirsiniz, ona görə də belə natamam insanlar, yarım kişi adamlar, yarımçıq adamlar hər yerdə var, hər ölkədə var. Amma bizim indi biraz bəxtimizə çox düşüb də. Aydındır. İcazı verin, mən buyurun. Dediyim, ümumiyyətlə, jurnalistikanın, mənə elə gəlir ki, mənim fikrimdir. Xüsusilə jurnalistika, bütün sənəd peşələr, eyni zamanda birinci növbə jurnalistika bizim əxlaqi, mənəvi dəyərlərə sökənməlidir. Bax, bu çərçivədə fəaliyyət göstərməlidir. Çünki, o çərçivədə fəaliyyət göstərir. Bəli. Bir, elədir, Azərbaycan göstərir, mətbaqı göstərir, ilə fəaliyyət göstərir. Sadəcə bəzilərin ucbatından görsək. Onlar artıq qeyri peşəkardır. Təbii ki, bax, bu belə bir jurnalistika. Yəni, üzr istəyirəm, bir cüz xayiş edəmir. Yəni, göstərməli, göstərir də. Düzdür, Nurhanə xan, bəzilərin çıxmaq şərtində. Qaldı ki, mən Cavanşir müəllimi bir əhvalatı danışacağım. Uzun illər tanıyırıq. Müğənni kimi toylarda rastlaşmışıq, görüşmüşük. Bir dəfə biz bir toyda rastlaşdıq, bir müəllimənin kitabını təqdimatı idi. Mən çıxdım bayırda Firuzə xanımla dayanmışı, görüşdüm. Görün bu adamın böyüklüyünə bax, mən ona yaxınlaşdım ki, Cavanşir müəllim, sizin mədəniyyətinizi görmüşəm, səhnə mədəniyyətinizi, geyiminizi, formanızı, danışıq qabiliyyətinizi, bədi danışıq qabiliyyətinizi. Xahiş edirəm, bir otura bir söhbət ilə, bu bir iki dənə müsahibə verin bizə müğənnilər haqqında, müğənnilik haqqında, bəzi də bu şouda özlərini bir adım. Birisi o nə dedi? Yox, o dedi ki, xeyr, mən heç kəsin xətrinə toxuna bilmərəm, deyə bilmərəm, istəmirəm bunu alimi. Görün bu adam da heç kəsin xətrinə toxunmayan adamın yanan yerdə xətrinə toxunub görürsün necə edir. Elçin müəllim, sizi dinləmək istəyirəm. Çünki Cavanşir müəllim bugün bizə müraciət edibsə, sonda bu məsələ hüquq müdafiə bürosunda çözüləcək. Cinayət məcəlləsinin 148-1. Yəni bu nə deməkdir? Yəni kimsə profil yaradar, fərqi yoxdur. Facebookda, hansısa bir saytda, yəni saxta profil bu adla fəaliyyət göstərsə, o da bir cinayətdir. Amma sizdə tam bəllidir ki, hansı saytlar sizin haqqınızda yazıblar. Təbii ki, bunu istinadən verənləri, axırı istinadları gedib kökünə çatacaq bunu. Bu birbaşa cinayət məcəlləsinin 148-ci maddəsidir bu. Burada, belə deyək, bir ilə qədər islah işlərinə cəlb oluna bilər, azadlıqdan məhrum oluna bilər, maddi pul cərməsi oluna bilər. Bunların hamısı var. Təbii ki, bunlar məhkəməyə müraciət olunandan sonra həyata keçiriləcək. Hakimin qərarı. Təbii ki, sizin müraciətiniz də yəqin ki, bugün gecdə artıq sabahlarım siz ərizə yazarsınız. Bu barədə işə başlayarıq biz. Çox gözəl. Bilirsiniz, bax, mən sənət yoldaşlarıma da, bax, burada əyləşiblər olar. Hər birisi mənim üçün əzizdir. Məsəl üçün, o günü bizim xalq artistləri də, axsaqqallara da onlar bəzi ilişmələr eləmişdi. Onlar hamısı toxunur adama. Yəni, onların, demirəm, onların haqqıdır yazmaq. Ancaq nəyə necə yazmaq, don geyindirmək olmaz. Yenə də deyirəm. Aydındır. Neçə ildir tənqid yazıram.
özdə ki, işində nöqsan olan adamla yazırsansa, kimsə səninlə məhkəməyə verə bilməz. Kimsə yazdığın imzanın altında o məsuliyyəti dərk eləyirsənsə, kimsə səni nə məhkəməyə verə bilməz, nə də ki, təhqir eləyə bilməz, nə də artıq söz deyə bilməz. Mən əgər sizin geyiminiz sizin üçün mənim üçün maraqlı deyil, sizin şəxsi həyatınız mənim üçün maraqlı deyil, sizin yeganə bir şey bizim üçün maraqlıdır ki, Cavanşir Məmmədovun sənəti. Allah biz bu sizin sənətinizlə bağlı nöqsan olsa, mən ondan yaza bilərəm. Bilirsiniz, xanım, baxın, bax, kiminsə uşağı boşanır, kiminsə uşağı ailə qurur. Bir dəyə deyim, yox, o uşaq şov biznesdə deyil, müğənni deyil, bir şey deyil. Sən nə ixtiyarın var, sən xalqın ailəsinə girirsən. Sən nə ixtiyarın var, sən bunlara... Kiminsə ailəsinə müdaxilə eləmək düzgün deyil. Onu zəng eləsə, soruşsa ki, filan kəs, yoldaş müğənni, filan kəs o filan kəs. Mən istəyirəm sizin ailəniz haqqında belə bir şey. Tahirə xanım o qədər soruşub yazıb ki. Demişəm, mənim gözüm üstə yazmış. Amma bunu da deyim ki... Ancaq, mənə xətirmə dəyən şey bir başqa bir şeydir. Könül Xasiyevaya toxunmaq olmaz axı. Heç kim suğurtalanmayıb, sabah xəstə olacaq, olmayacaq. Geri gəlmişkən Nurayan xanım, bax, buradan yenə də üst tutaq çıxış yoludur. İnşallah ki, Allah onun belasını, belə deyim, canına dəyməsin. Könül Xasiyevə sözün həqiqi mənasında Azərbaycan musiqisinə, incə sənətinə, səhnəsinə tövbə verən sənətkarlarımızdan da maddi durumu da ağır vəziyyətdədir. Mənəvi baxımdan da xəstəliyi var. Allah kömək olsun. Bəzən o sponsorlar dilləri, müğənniləri eləyən o sponsorluqların bir hissəsində eləyin o insana ki, o körpə balasını böyüdə bilsin. 10-12 yaşında səhv eləmirəm, oğlu var. Buyurun. Salamlayıram bu sənətçiləri, jurnalistləri, həmkarım. Mən yazar, çox güclü yazar olmuşam o dövrdə. Nəşrətdə, ASTV-də, radiolarda. İnanırsan, amma bu pozorası yazmamışsa? Yox, bak, saatlər olmayıb. Amma beləncə, inanırsınız ki, Cavanşir müəllim mənim üçün əzizdir. Nəyə görə? Bir məktəbdə bu insan məndən sonra oxuyubdur. Orada biz o oxuduğumuz şərrün yerində kəndində iz qoymuşuq. Mən də bu insanda... Şərurda? Bəli, o şərurda. Orada o... Naxçıvanlığında buradan salamlarımızı yetirək. Nərman dayı. Ağaçlar, hamısı, bak, onun... Bak, inansan ki... Sözüm odur ki, mən istəmirəm. Bak, bu İbrahim müəllimlə... Bir dək, İbrahim müəllimlə bu müzakirədə olmuşuq başqa ildə. Bu jurnalistikanın, bu saatlərin yazılarına müzakirə eləmişik. O vaxtı mən demişəm, əsr jurnalist, yazar, negativ, hansı ki, o öz başınlardan gedib, şov biznesini nə bilim, bu belə oldu, öyle. O olmalıdır, reallıqları yazmaq lazımdır, gördüyü yazmaq lazımdır, mən bəli. Və əziz tamaşaçılarımız, diqqətinizə çatdırım ki, hər həftənin 3-cü günü Lider Televiziyasının çıxış yolu proqramı sizləri məhz özünə iş axtaran vətəndaşlarımızı proqramımıza dəvət edir. Sabah da saat 5 tamamda Lider Televiziyasına buyura bilərsiniz. Çoxlu sayda bizə Real Center MMC tərəfindən boş iş yerləri gətirilib. Mən istəyərdim ki, sabah proqramımıza gələn hər kəs özünə aid olan bax, bu iş yerləri ilə təmin olunsun. Amma qısa nömrələri də diqqətinizə çatdırmaq istəyirəm. Hal-hazırda ekranlarda da görürsünüz. Baxsel abunəçiləri 686 qısa nömrəsinə gündəlik olaraq zəng edib operatorlarla əlaqə saxlaya bilərlər. Azərsel və NAR abunəçiləri isə 60-18-ə zəng edərək dediyim kimi əlaqə saxlaya bilərsiniz və iş sözünü yazaraq bütün operatorlardan 30-15-ə iş sözünü yazın, göndərin və anındaca sizinlə operatorlarımız əlaqə saxlayacaqlar. Video çarxımız da var. Gəlin video çarxımızı da izləyək. İşlə bağlı özünə iş axtaran hər bir vətəndaşımıza qapımızı açıq elan edirik. Restorana ofisiant tələb olunur, mağazaya reklam meneceri tələb olunur, şərab mağazasına satıcı xanım tələb olunur. Azərbaycan ailəsi üçün kişinin işləməyi 100%-dir. Sağlamlığında bir belə deyil, məhdudiyyəti olan gənclərimizi də cəlb etmişik bu proqrama. Yəni, işləməyən yığmamı bilə bilməndirmə. Yəni, bunlar bunu bacarırlar deməklə deyil. Bunlar artıq sertifikat da alıblar. Yəni, doğru düzgün bacarırlar. Deyil, yəni, bir dənə Photoshop bacarım. Yəni, kimə lazımdır işçi, gəyib işləyərəm deyil. Yəni. Yenə bu ölkənin inkişafına dəstək olmaq üçün gəzlərə bizim böyük ehtiyacımız olur. Əmək haqqı gündəlik 10 manatdır. Bir həftədə bir dəfə istirahat edəcəksiniz. Yaxşıdır.
yönləndirərik siz ora. Rus dili müəlliməsi tələb olunur. Yaş məhdudiyyəti 45 yaşa qədərdir. Amma indi siz istəyirsiniz ki, hər hansı bir bağ evi olsun, orada axran olsun, bağ evi olsa qala bilərsiniz. Orada qala bilərsiniz. Elə bir yer olsun ki, o evə həm evə baxaq, həm həyətə, ağaca, mən yoldaşım bağa, ağaca da baxam, yaxşı elə şeyləri bilir. Yay mövsümü gəldiyi üçün, yaxınlaşdığı üçün aşbazlara çox böyük ehtiyac var. Əmək haqqı razılaşma yolu ilə və əmək haqqı yüksəkdir. Bugün bura gələnlərimiz özlərinə layiq iş yeri tapa bilsinlər. Davam edirik, əziz tamaşaçılarımız. Davam edirik. Siz mənə icazə verin, zəhmət olmasa, mən bir dekor qrup haqqında tamaşaçılarımıza məlumat verim. Əziz tamaşaçılarımız, dekor qrupun, belə deyim, mebel materiallarını diqqətinizə çatdırmaq istəyirəm. Mən gündəlik olaraq bu haqqda sizə məlumat verirəm. Nə üçün? Biz artıq öz məhsullarımızı və keyfiyyətli olan məhsullarımızı alıb istifadə etməliyik. Azərbaycan istehsalıdır, Naxçıvan Muxtar Respublikasında istehsal olunur və dekor qrupa aid olan bu mebel materialları var. Kuxna deyək ki, mətbəx mebeli materialdır. Amma bunun nə özəlliyi var? Baxın, arxa hissəsində gördüyünüz kimi damlalıq xətti var. Bax, bu damlalıq xətti nə üçündür? Deməli, mətbəx mebelin üzərinə su töküldüyü anda... Hə, suyu mətbəx mebelin içərisinə getməyə qoymur. Bu damlalıq xətti mətbəx mebelini sudan, yəni su çəkdisə qapılar açılmayacaq, tez xarab olacaq, ondan bunu qoruyur, saxlayır. Bu bizim öz istehsalımızdır. Azərbaycanın bütün rayonlarında artıq satışda var. Hətta dekor qrup artıq bir Naxçıvan istehsalı olaraq Azərbaycanın hüdudlarından kənarda xarici ölkələrə Azərbaycan malını satır. Bu çox sevindiricidir. Biz buna görə çox sevinirik. O gün olsun ki, dekor qrupun bu məhsulları bütün dünyada tanınan bir Azərbaycan brendi olsun. Mən buna inanıram, belə də olacaq. Çünki mükəmməldir, keyfiyyətlidir. Video çarxımız var. Video çarxını da izləyək biz. İlk öncə onu demək istəyirdim ki, MDF Haykos panelinin Azərbaycanda yeganə istehsalçısı Dekor Qrup şirkətidir. Bizim MDF panellərimizin xaricdən gələn materiallardan fərqi ondan ibarətdir ki, bizdə ham MDF-in üstünə PVC üç dəqiqə PET vurulur. PET nə deməkdir? PET həm materialın cızılmanı qarşısını alır, həm də ki, paralığını daha çox saxlayır. Əlavə olaraq, materialın arxasına baxdıqda, xaricdən gələn malların üzərində sadə bir qabıq vurulur, hansı ki, bir müddətdən sonra buxarlanma nəticəsində material saralır. Amma ki, bizim materiallarımızın arxasına melamin qabığı vurulur, hansı ki, saralmanın qarşısını alır və illər belə keçsə, materialın arxası tam olaraq ağ qalır. Davam edirik, əziz tamaşaçılarımız. Əslində, bugün bizim bura toplaşmağımız, belə deyim də, bizim bir təbliğatımızdır. Jurnalistlərə də böyük hörmətimiz var. Söhbət əsl jurnalistlərdən gedir. Sənət adamlarına da böyük hörmətimiz var. Yenə dediyim kimi, söhbət əsl sənətkarlardan gedir. Bu insanlardır məhz xalqı, dövləti irəliyə aparanlar. Xalqın gözü olan insanlardır. Əgər biz bugün bir-birimizin könlünə dəyəcəksə, bir-birimizin ola bilər ki, hansısa bir nöqsanı olsun, o nöqsanı əlimizdə bayraq edəcəksə, bunun sonu nə ola bilər? Könül qıra-qıra hara gedib çıxa bilərik? Deyək ki, sənətdə uzun illərini verən insanlara belə yanaşmaq mənə elə gəlir ki, bu yaxşı bir hal deyil. Bir düşünməliyik, bir daşınmalıyıq. Ola bilər ki, hansısa bir jurnalistimiz bir cümlə söz yazsın. Haqqıdır, yazdı. Amma bizim ona müdaxiləmiz necə olacaq? Biz hansı ifadələri orada işlədəcəyik? Bir ifadələri yazanda, bir sözləri yazanda bəlkə bir düşünək, daşınaq, bir dəfə fikirləşək ki, bu söz bu adama necə təsir edəcək? Düz deyil, Ceyran xanım? O adamı yerinə qoyaq. Qoyaq ki, görək, məsələn, o deyilən sözü sizə desələr, siz özünüzü necə sözü mən necə deyə bilərəm? 12 ildir, düzdür bu Cavaşır mənim siz, Fəxrad? 12 ildir. 45 ildir də sənətkarsınız. Cənab Prezidentin imzası ilə, Cənab Nazirimizin təqdimatı ilə və 45 ildir sənətdəyim.
Və mən 16 dənə də böyük 16 böyük dövlətlərdə konsertlərim olub. Onların hamısının video yazısı var, amma 83-cü ildə video yox idi. 88-dən sonra. Bilirsiniz nətərdir? Elə insan var ki, elə sənətkar var ki, 60 ildə fəaliyyət göstərir. Onun sənətdə bir qeyd elədiyi bir şey yoxdur. Bəli. 40 il tarixi... sənətdə olan adama toxunmaq olmaz. Bəli. Sənət aləmində bəli, elə bir bəli. İnsan ola bilməz ki, onun... o toxunulmazlıq statusuna malik olsun. Onun xalq artisti də buna dəymək olmaz. Əgər xalqına, millətinə sözün həqiqi mənasında xidmət edirsə, doğrudan da hərəkətində, oturuşunda, duruşunda, xalqına xidmət edir ki, o adama fəxri ad verirlər də. Bütün hallarda belə deyim də, o mədəniyyətini, etikasını, şəxsiyyətini qoruyan adamlar olmaq bacarsa, onu hörmət eləmək lazımdır. Bizləri... 60 yaşında insan gəlib əgər istəyərəkdən və ya istəməyərəkdən xalqın təhqirinə, hər hansı bir insanın belə deyim də, nüfuzuna xələl gətirən söz deyəcək. Mən də deyəcəm ki, ay Allah, bunun 60 yaşı var, xalq artisti, mən ona deməyim, bu da haqsızlıqdır. Mənim dediyim odur ki, Azərbaycan mətbuatı heç də söhbət peşəkar jurnalistikadan, Azərbaycan mətbuatının özündən gedir. Peşəkar jurnalistikadan özünə, danışma. Qələminə, imzasına hörmət edən heç bir jurnalist heç kimin şəxsiyyətinə toxunmur. Bu bir mənalıdır. Öz şəxsiyyətinə hörmət edən kimisə şəxsiyyətinə toxunmaz. Əsərlər oxumuşam. Mən böyük sənətkarlarımızı müşahidə eləmişəm. Mən xalqın içərisində yetişmiş adamam. İstəyir əxlaqımla, istəyir davranışımla, istəyir sənətimlə, istəyir danışığımla, istəyir hər bir şeyimlə. Yəni hər mənə məxsus nə varsa bilirsiniz, hər bir şey burada nəzərə alınır. Çünki Cəmşəm mikrofon dəyişir zəhmət olmasa. Xalqın içərisindən çıxan adam xalqın xalq bir insanı yetişdirəndə xalq özü o insandan ləzzət alır. O sənətkardan ləzzət alır. Yaxşı, mən belə Könül Xasiyeva, Hela Firuzə, Eybada və Almaz Ələsgərli ilə Agün Bayramov və sən kimi bəyənirsən? Eşad mənim də fikirlərini bilmək istəyirəm. Valla, mən qulaq asıram belə. Mənim maraqlısı budur ki... Danışmağa qorxusunuz ki, sizdən də yazarlar. Yox, qorxmuram. Çünki mən... Eza xanım, Eşad üçün, Eza xanım şeir yazır, özü üçün yazır. Onu götürüb lağa çövürürlər. Balam, bu sənə şeirini güclə oxutdurmuş ki, oxuma onun şeirini. Oxuma. Hiç burasındadır ki. Sən Elza ilə nə işin var? Elza qədər sənin savadın, sənin biliyin. Cavanşı müəllim, bir söz deyim də. Elza xanım özü üçün yazdığı şeir, amma efirdə deməməlidir. Deyə bilər. O da var. Yo, özü üçün. Özü üçün yazıbsa bu şeiri, efirə deyə bilməz. O həvəskar adam kimi deyə bilməz. O demir ki, mən profesional şair. Yox, dəxli yoxdur. Yəni, insanlar istəsək də, istəməsək də, biz ona qulağı sırıq axı. Eşad, mən buyurun, zəhmət olmasın. İcazə vermirlər axıdan. İcazə verirsiniz, sözümü kəsməyin, xahiş edirlər. Deməli, bax, iş belədir. Biz görürük ki, bu xalqımızın bu işdən xoşu gəlmədi, qardaş. Deyir ki, elə geyinmə. Bax, müxbir olmur, kim olsun. Bu adamın o xoşuna gəlir, geyinmə. Mən bu sözü demək istəyirəm, doğrudan geyinmə. Geyinirsən sən, elə geyin ki, səni görməsinlər. Bəli, indi sən girin... Allah düzəltdin, adıb bədiniz. Mən elə geyin, mən bura, şəxsən mən sport formasında da gələ bilərdim. Amma mən ömür boyu televiziyaya qalstuksuz gəlməmişəm. Ehtiyat eləyirəm, mən biləm ki, bir vedrə bağlayacaqlar. Ona görə də mən özümü sığortalayıb, həmişə belə gəlmişəm. Amma ki, yəni geyinirsiniz. Amma ki, bir söz deyim. Elə stildə geyinirsiniz. Yox. Yox, elə geyirəm ki, ara heç kim görməsin də. Məni efirdə... Yox, Cavanşir müəllimi efirdə görüb deyiblər. O şəhərdə görməyiblər ki, səni. Qulaq az, efirdə görəndə adamı, ağıllı adam düşünür ki, bu nə geyimdir. Yox, indi qulaq, sən sözünü elə əvvəlin yaxşı demirsən, axırda yaxşı deyəcəksən. İndi vedrəni sənə bağlamayacaq, səni vedrəyə bağlayacaqlar. Nə tabutu var, vedrəyə bağlanmış, vedrə bağlanmış. Bir söz demək istəyirəm ki, Dorba bu yaxlarda hamı dedi ki, o üzdən İraq, o yabanı dedin, ot dedin, nəsə dedin, belə bir şey. Alaq otları. Var da, hər bir sənətdə var. Elşad Məmin, üç rayon yerində kətdə olmamışsınız, alaq otu görməmişsiniz. Yox, alaq. Dəmirdə ot yox. Alaq yox, mən balığa getmişəm, alaqdan təmizləmişəm. Kürdəmirdə. Hər bir sahədə var. Var, əlbəttə müəllim, hər yerdə var. İncirsən sən, o deyil, Elçin qardaşımız oturub. Diyanım orada qardaş. Elşad müəllim, hər yerdə var da, bütün sahələrdə var. Adamın elə adam üçün birbaşa efirə ya və yaxud ki, saatiri lazım gəlməlidir yanına. Deməli idi ki, əgər xətrin istəyirsə, hörmət edirsə sənədə. Deməli ki, sən yəni. Sənə xanım, sizin cəmiyyətin bilirsiniz problemi nədir?
Mən çox üzr istəyirəm. Axsaqqal, sizdən üzr istəyirəm. Bizim cəmiyyətin bilirsiniz problemi nədir? Əxlaqı olmayan əxlaqdan danışır. Təhsil olmayan təhsildən danışır. Yoldaşı olmayan yoldaşından danışır. Tərbiyəsi olmayan tərbiyədən danışır. Musiqidən xəbəri olmayan musiqidən danışır. Jurnalistikaya belə deyim də, yaxından uzaqdan heç bir əlaqəsi olmayan jurnalistikadan danışır. Kim nəyi bacarırsa, kim hansı sahənin peşəkarıdırsa, qoy ondan danışsın. Hərədən bir şey öyrənə bilərik. Amma yetər ki, peşəkarlıqla danışsın. Yetər ki, o sahənin belə deyim də, ən incə detalına qədər bilibən danışsın. Esad Məhəm, deyək. Esad Məhəm, bir şey demək istəyirəm, üzr istəyirəm. Verirsin axına 3 dəqiqə qaldı, verirəm sizə bunu. İnsan var ki, kökdü arıqlamaq istəyir. Efirədə arıqsan kimi deyir sənə bu xəstələnir. Bilirsiniz, bunu... Hə, məsələn, mən eşitməmişim bunu, amma... Yox, oruç tutsan, diyetə sağlısan, belə... Nəsə xəstəlik var bunda. Plankəs xəstə, ağır xəstəliyə düçar olunur. Ona görə də, Elçin müəllim, xahiş edirəm, kim... Belə artıq əsid danışdı, onu məhkəməyə vermək lazım. Mütləq. Həm də ləzzət alsan, o bir 6 ay, 8 ay, 1 il əziyyət çəkir məhkəmələrdə. Ay, sağ ol. Gəlir sonra qapı var uşağı ilə, ailəsi ilə, külfəti ilə ki, bağışdı. Gəlir ki, sən Allah bağışdı. Onda da seyir qızı çıxır qabağa, mənim anam. Deyir ki, bala, sən Allah ad verəm sənə cəddimə, bağışdı onu. Daha bu səfər bağışda boyu yox. Ananız izləyir bizi. Ananızın əllərindən öpürəm. Bir dəfə bağışlayanda, bir dəfə bağışlayanda. Artıq o öyrəncəli adamdır. Bu səfər bağışdan olmayacaq. Geri bağışlamayasan, yox. Yox, bağışlamaq yoxdur. Bağışlamaq yoxdur, yox. Daha bağışlamaq yoxdur, qutardır. Bağışlamaq böyüklükdür, Cavanşir müəllim. Mənə elə gəlir ki, siz bağışlayarsınız. Sözsüz. Son nəticə burada olacaq. Sözsüz, son nəticə burada olacaq. Qarşı tərəfdə burada olacaq. Elçin müəllim, bu məsələlərin hüquq müdafiə bürosunda araşdırmasını mən sizdən xahiş edirəm. Sabahdan etibarən Cavanşir müəllim ərizə ilə müraciət edəcək çıxış yoluna. Bu məsələnin sonu nə ilə bitəcəksə, əziz tamaşaçılarımız, elə burada çıxış yolu verilişində sizlərə təqdim edəcəyik. Belə, verilişimizin sonuna çox az bir müddət qalıb. Mən... Bizimlə bərabər çalışan saytlara da dərin təşəkkürümü bildirmək istəyirəm. Xüsusilə Ölkə Az saytına təşəkkürümü bildirirəm. Aspres.az saytına təşəkkürümü bildirirəm. Best FM radiosuna Agil bəyə buradan salamlarımı yetirirəm. Və əziz xanımlarımız, geyim üçün Lady Klub mağazasına minnətdarlığımı bildirirəm. Siz də dəbli yaraşıqlı geyinmək istəsəniz, Lady Klub mağazasına müraciət edə bilərsiniz. Nur Studion isə hər zaman bax buradan sizlərin diqqətinə yetirirəm. Vizajist, stilist, Xəyali xanımı buradan salamlayıram, təşəkkürlərimi bildirirəm. Əziz xanımlarımız, bu günlərdə siz də Xəyali xanımın yanına buyurun və vizajı, stili tamamilə dəyişə bilərsiniz. Və istirahət üçün isə şəhərimizdə əyləncə və istirahət mərkəzi olan Oazisə hər birinizi dəvət edirəm. Oazisdə gününüzün sonunu xoş keçirdi mənim əzizlərim. Özünüzdən müğayyət olun. Sabah yenidən görüşürük. 5 tamamda işlə bağlı müraciət edən hər kəsi Lider Televiziyasında çıxış yol proqramında gözləyirəm. Oaziz, şəhərimizin ən münasib istirahət və əyləncə mərkəzi, ləzzətli təamlar, yüksək xidmət, ən populyar müğənnilər, ifalar, musiqilər, rəqslər, hələ üstəlik şən klonlar, bir sözlə, bütün ailə üzvlərinin xoş əhvalı və mənalı istirahət dəqiqələri. Oaziz, sevgi qədər əziz.